Sumqayıt şəhər sakini Aydınov Balahəsən və oğlu Aydınov Mehman 6 ildir ki, Əmrah Bankın maşinasiyaları nəticəsində evsiz qaldıqlarını deyirlər. Onların sözlərinə görə 2009-cu ildə sözü gedən bankdan Binəqədi rayonuna qaz xətti çəkdirmək məqsədi ilə 20 min manat məbləğində pul götürüblər. Və girov olaraq Sumqayıt şəhəri Corat qəsəbəsi 51-ci məhəllədə olan 3 mərtəbəli evlərini girov qoyublar. Məbləği ödədikdən sonra kiçik bir hissəsini ödəyə bilmədiklərinə görə onları qanunsuz yolla evdən çıxarıblar. Balahəsən bəy və Mehman onu da bildirdilər ki, dəyəri 180-200 min manat olan evləri qanunsuz hərraca çıxarılaraq 60 min manata satılıb. 2010-cu ildə Azərqazzan 40 kilometrə qədər müqavilə əsasında iş götürmüşdü. Onun əsasında mən məcburiyyət qarşısında cənab prezidentimizin belə bir göstərişi var idi ki, ölkə hesabına kim istəsə qaz xəttini çəkə bilər. Mən də həmin qaz xəttini çəkməyə başlayanda Əmrah Bankdan 20.000 manat pul götürdüm və işə başladım. Bir xeyli kilometr qaz xətti çəkmişəm. Pul lakin gecikdiyinə görə ödənişi vaxtı-vaxtında edə bilmədiyim üçün mənim 51-ci məhəllə 64-cü evimi bank əlimdən aldı. Lakin mən banka 12.500 manat pul ödəmişdim. Az məbləğ qalmışdı. Həmin az məbləğə görə mənim evimi əlimdən bugünkü gündə alıb bank öz işçisinin adına çıxarışla keçirdib. Bugün mən cənab prezidentimizə üz tutub xahiş edirəm ki, bizim evimiz özümüzə qaytarılsın. Qalan xırda məbləği də mən ödəməyə hazıram. Cənab prezidentimiz İlham Əliyevdən çox xahiş edirəm öz adımdan və ailəmin adından ki, bizə kömək olsun, bizə dəstək olsun. Biz evimizi qaytaraq özümüzə və evimizə yığışaq. 5 ildir. 5 ildir ki, bu evdən mən çıxardılmışam. Bu ev bankın öz işçisinə satılıb 60 min manata, halbuki bu ərazidə 60 min manata belə ev yoxdur. 100 min manat mənim elə torpağımın qiyməti edir. Çəkə bilərsiniz, baxın, 5 ildir bu ev babeləncindən qapılar qıfıllı, mən hər gün gəlirəm bu evə, baxıram, gedirəm. Kimsə də gəlmir, kimsə də yaşamır. Yəni, qonşular hal-hazırda yoxdur, qonşular çıxsaydı mən yəni onlardan da müsahibə götürə bilərdiniz. Qapılar belə qıfıllı, kimsəsiz kimi qalıb burada. Xahiş edirəm, artıq dərəcədə mənə köməkliyinizi göstərəsiniz.